5 ilə yaxında ailə qurmuşam, övladım yoxdur. Düzdür, əvvəl niyə olmur deyə çox suallar olurdu. Hansısa yaxın adamlar soruşurdu niyə olmur, onu buraxmışam Allaha. Bu sözləri aktyor Nicat Rəhimov mən verilişində qonaq olarkən deyib. Allah indi onu məsləhət görmürsə, qismət etmirsə demək o bilir nə edir. Əlbəttə, övlad gözəl şeydir. Mən də fikirləşirəm, övladım olsa, oğlum, qızım olar. Onları böyütmək, nələrisə etmək, bu belə deyil, elədir. Amma yenə deyirəm, Allaha şükür edirəm olmamağına görə ki, hələ mənə o payı vermir. Özü bilən məsləhətdir. O bilir nə vaxt etmək lazımdır. Ona görə də hər dəfə şükür edirəm deyə Nicat əlavə edib. Qeyd edək ki, aktyor 2017-ci ildə Ülviyə adlı xanımla ailə qurub.